Gələn mövsüm futbol üzrə Azərbaycan Premier Liqasında 10 komanda mübarizə aparacaq. Bunu Peşəkar Futbol Liqasının prezidenti Ramin Musayev ictimaiyyətə açıqlamasında deyib. Musayev Kəpəz və Turanın yenidən elitaya qayıdacağını bildirib. Bu xəbər hər iki klubun futbol cəmiyyəsində böyük sevinclə qarşılanıb. Nəhayət ki, Gəncə və Tovuz komandaları layiq olduqları yerdə çıxış edəcəklər. Əvvəla alqışlayıram Kəpəz və Turanı və daha çox komandalar olsa daha da yaxşı olardı. Lakin hələlik 10 komandanın olması da yəni Azərbaycan çempionatına güclü təkan verəcək. Komandalar medallar uğrunda, kuboklar uğrunda mübarizədə gərginlik başlayacaq. Yəni daha maraqlı keçəcək. Düzdür, köhlü komandalar ümumiyyətlə bütün Avropada, dünyada yəni çempionatda çıxış eləməyəndə hamının yəni pisinə gəlir. Biz də yəni ürəyimizdən oldu Turanın və Kəpəzin Premier Liqaya qayıtması. İstər Gəncə, istərsə də Tovuz Azərbaycanda yetişdirdiyi futbolçularla tanınıb. Kəpəzin və Turanın heyətindən ölkəmiz üçün onlarla ən tanınmış bacarıqlı oyunçular çıxıb. Odur ki, bu komandaların elitaya qayıdışı yerli futbol məktəblərinin inkişafına təkan verəcək. Kəpəz və Turan ümumiyyətlə Azərbaycan tarixində daimi yaxşı futbolçular yetişdirməklə seçiliblər və əminliklə deyə bilərəm ki, həm Turan, həm Kəpəz, həm Gəncədə, həm Tovuzda belə deyək, uşaqlarda sevgi 1-5 artacaq gələn ildən və ümid edirəm ki, həmin o futbolçu yetişdirilməsi yenidən davam edəcək və Azərbaycan millisinə həm də klublarına layiqincə futbolçular yetişəcək. Bu günlər bizim də aşağı yaş qrupu futbolçularımız məqsədləri Gəncələrin Kəpəzə, Tovuzdan isə Turan komandasında oynamaq. Azərbaycan futbolunda xüsusi mövqeyi olan Kəpəz və Turan Tovuzun Premier Liqaya dönüşü azarkeş sayına da əhəmiyyətli dərəcədə təsir göstərəcək. Ev oyunlarında tribunları dolduracaq qərbli fanatlar elitada izləyici sayını artıracaq. Bu sevinici xəbərdir. Artıq mən deyərdim ki, biz bayram edirik. Çünki bayramın gəlişində hələ bir 13 gün var, amma biz artıq dünəndən bayram edirik. Gəncələrdən başqa Tovuz azarkeşlər də sevincindədir. İndən sonra da çempionatımıza derbilərin sayı artacaq. Biz səbirsizlə gözləyirik ki, Kəpəz Turan derbi oyununu. Çünki inanırıq ki, həm də çempionatımıza bu azarkeşlər, Gəncə Tovuz azarkeşləri rəh qatacaq, həmişə çoxluq təşkil ediblər. Bu klublardan Kəpəz 2 mövsüm öncəyə kimi Premier Liqada yarışıb. Turan Tovuz isə sonuncu dəfə 6 il əvvəl elitada görünüb. Azad Rəfi, Ceyhun Elbrusoğlu, Gəncə.